Naibə xanım, buyurun, eşidirik sizi. Salam, İlgiz bəy. Salam, salam, salam. Mən eşitdim, birilər Baloğlan rəhmət eləsin. Yaxınlardan. Yaxınlarını səbət edirəm, doğrudan da. Çox az, ağır bir faciədir. Azərbaycan incəsənəti üçün çox ağır bir faciədir, həqiqət. Mənim onun səsindən yoxdur. Qeyri-adi bir səsi var idi, indi özümə gələ bilmirəm. Hamıza Azərbaycan musiqisi üçün çox ağır bir üçün. Mədəniyyətimiz üçün, ümumiyyət. Mədəniyyət üçün. Nə deyim, sözüm yoxdur, həyat bilirəm. Çox vəfasındayım.